cəsəd insan axtarışında əsasən ovitlərindən, labradorlardan, ispanyerlərdən istifadə edirik. Hər axtarış üçün itin özünün siqnal vermə pozası var. Hər növ iti əhəlləşdirmək olur, amma daha çox bizim xidmətə uyğun olan tip xarakterli küçükləri yetişdirməklə, özümüzdə saxlayıb artırmaqla biz öz itlərimizdən axtarış üçün itlər əldə edirik. Təlimlər də bir neçə yerə bölünür. Əsasən, küçük vaxtda olan itlər üçün təlim başqa növ. Böyüdükdən sonra, 6 ayından sonra isə əsasən ümumi və xüsusi təlimlərlə itlər yetişdirilir və axtarışlara hazırlanır. İnsan axtaran, cəsəd axtaran itlərin təlimi isə partlayıcı maddə axtaran itə görə daha qısa olur təlim müddəti. İtlər heç də depresiya düşmür. Bizim xidmət zamanı çox həyəcan siqnalı ilə çıxdığımız çıxışlarda belə deyək, lojnu deyirlər, boş vızıb olur. Məsəl üçün, boş zəng olur. Hər hansı bir əşya var, amma içində heç bir şey yoxdur. İti axtarışa göndəririk, it həmin əşyanı iyiləyir. Reaksiya vermədiyinə görə biz bilirik ki, həmin əşya boşdur. Hər növ iti əhəlləşdirmək olur, amma xidmətdə, xidməti itlər dünya praktikasından götürüldüyü kimi Alman çoban itisi, Belçika çoban itisindən daha çox üstünlük verilir. Amma biz ovitlərindən də istifadə edirik. Cəsəd insan axtarışında əsasən ovitlərindən, labradorlardan, ispanyerlərdən istifadə edirik. Bizim özümüzün 8 baş itimiz hal-hazırda Türkiyədəki dağıntılarda, dağıntıların altından canlı və cansız insanların aşkar olunmağına görə xidməti Türkiyəyə göndəriliblər. Onların arasında labrador da var, ispanyel da var, avçarkamız da var. İtlər demək olar ki, hər bir dildə komanda götürməyə qabiliyyəti var. Onu hansı dildə siz təlim keçsəz, həmin dildə qavrayacaq, həmin dildə təlim komandaları icra edəcək. Qaz partlayışı nəticəsində ev uçmuşdu. Şəxsən mən özüm, öz itimlə bərabər orada xidmətim zamanı itim reaksiya verdiyi yerdən bir qadının cəsədini, bir də uşağı biz itlərimizin sayəsində orada tez bir şəkildə aşkar edib dağıntılar altından çıxardılıb. Hər axtarış üçün itin özünün siqnal vermə pozası var. Məsəl üçün, partlayıcı maddələrdə, mina da onun içində daxildir. Axtarış zamanı it heç bir səs siqnalı vermir. İt hürən zaman partlayıcı maddə xoda düşüb partlayış törədə bilər. Amma cəsəd axtarışı, insan axtarışı itlərimiz səs siqnalı tapdığı canlını hürmə vasitəsilə yerini müəyyənləşdirməyə insanlara kömək edir. Sen bu konuyu karıştırdın. Yoruldun. Ağzından mı kırıldın? Sallar mı? Ter atıyor.